183, 96 ədədinin sadə olmayan bölənlərinin sayını. Deməli, bunu belə tapacağıq. 96'nın sadə olmayan bölənlərinin sayı. Ayırırıq. 2, 48, 2, 24, 2, 12, 2, 6, 2, 3, 3. Deməli, ümumi bölənlərin sayı nə qədərdir? 96'yı bu şəkildə yazmaq olur da 2 üstü 5 vurulsun 3 kimi. Buradan ümumi bölənlərin sayı 3 üstü 1'dir. Və 6 vurulsun 2 dənə verəcək bizə 12. 12 dənə böləni var. 2 və 3. İkisi sadədir. Sadələri çıxanda 10 dənə də nədir? Sadə olmayanların sayıdır. Deməli cavab burada nədir? D variantı. İndi baxaq. Eyni bir şey indi hesablayacağıq 184'dən. Deməli burada baxırıq 70 ədədindən söhbət gedir. 70'i 2'ye bölürük 35, 5'e bölürük 7, 7. 72 vur 5 vurulsun 7 kimi yaza bilərik. Və 3 dənə görürük ki, sadə böləni var. Ümumi bölən sayı nə qədərdir? 8 dənə. Eləmi? 8'dən 3'ün çıxanda 5 dənə deməli 184'də nə qədərdir? Sadə olmayan bölən sayı. Bir də baxırıq. 8 dənə ümumi böləndir. 2, 5, 7'yə baxanda 3 dənə 5 dənə olmalıdır burada cavab. Bizdə kitabda deyəsən C verilib. C deyil bu. A'dır. Əgər başqa bir həll yolu bilirsinizsə, başqa fikriniz varsa, bu həllə bağlı öz fikirlərinizi rəy bölməsinə yaza bilərsiniz. Baxaq. 185'də 300 ədədinin sadə bölənlərinin sayı. Deməli, sadə böləni 1, 2'dir, 1, 3'dür, 1 də 5'dir. Nə qədərdir? 3 ədəddir. A variantı. Sonra keçdik növbətiyə. 140 ədədinin sadə bölənlərinin sayı. 142, 72, 5, 7, 7. 2, 5, 7. 3 ədəddir. E variantı 186'da. 187'də. Deməli 500 ədədinin tək bölənlərinin. Tək bölənlərini necə tapacağıq? Burada 500 ədədinin tək bölənlərin sayını tapmaq üçün buruqlara ayırırıq. Bu 5'e bölünür və 25, 5, 5, 5. Deməli burada 500 bərabər olacaq 2 vurulsun, 2 üstü 2 vurulsun, 5 üstü. Tək bölənləri deyirsə biz bu 2'yə baxmırıq. 2 onsuz da cüt bölənlərə gətirib çıxacaq. Bizim işimiz 5'in üstü ilə 3 üstə gəl 1, 4 ədəd C variantı. Sonra keçdik 188'ə. 188'də baxırıq. Burada isə necədir? Yenə tək bölənlərinin sayını istəyir. 180 ədədini bölürük. 90, 2, 45, 3, 15, 3, 5, 5. 180 onda bərabər olacaq.
2'nin kvadratı vurulsun 3'ün kvadratı vurulsun 5. Deməli bizim yenə cüt ədədlə işimiz yoxdur. Tək bölənlərinin sayı ilandır. Qüvvəti 2'dir, o birinin də qüvvəti 1'dir 5'in. 3'ü vuracaq 2'yə 6, 188'də tək bölənlərinin sayı. Altı ədəddir. Cavab A veriblər, amma yoxlasaq əgər tək bölənlərin 1, 3, 5, sonra 3, 5, 9'a bölünür. 3'ü 5'e 15. 3'ü 15'e 45. 90 olsa artıq alınmır. O birlər alınmır. Həqiqətən də 6 ədəddir. Yəqin burada cavabda nəsə səhv ediblər. Keçək növbətiyə. %50 ədədinin cüt bölənlərini say. 150'nin cüt bölənləri 3, 25, 5, 5. Cüt bölənləri 2'nin əmələ gətirdiyi bölənlərdən söhbət gedir. 2'nin əmələ gətirdiyi bölənlər belə deyək. Biz indi ümumi bölənlərin sayını tapmalıyıq. 150'nin ümumi bölənlərinin sayı 1 üstə gəl 1, 1 üstə gəl 1, 2 üstə gəl 1. Bu da eləyir. Deməli 2'ni vuracaq 2'yə, onu da vuracaq 3'ə. Neçə edəcək uşaqlar? 12. Biz indi bundan tək bölənlərinin sayını çıxsaq, yerdə qalan cüt bölənlərinin sayını verəcək. Tək bölənlərinin sayı burada hesablananda 2, 3, vurulsun 3, 6. 12'dən bu 6'nı çıxsaq 6 ədəd cüt bölənlərinin sayı olmalıdır. 189'da cavab 7'dir. Burada niyəsə cavab kartı ilə düz gəlmir cavablar. Biz bunu yoxlaya da bilərik. Cüt bölənlərin 1 yox 2. 5 ədəd tapacaq, yoxsa 6 ədəd. Yəni böyük ədəd deyil, tapmaq olar. 2'ni 3'ə 6, 2'ni 5'ə 10, 2'ni 15'ə 30. Sonra buradayı vuruqlardan bax, yoxlamaq olur. 2'ni 15'ə 30, 2'ni 25'ə 50. Sonra hansıdır? 2, 6, 10, 30. Yoxladıq elə bil hamısını. 75'də yoxdur. Bir də 150 özü də sayılır. 150'nin özündən başqa deyilsəydi 5 götürmək olardı. 150 özünə də bölünür. Cüt böləndir. 6 ədəddir cavab. Burada sualda ya nəsə nəzər almırlar, ya cavablarda. Ola bilər kitabı yazan müəllimin günah yoxdur. Cavablar nə bilim ya çapda qarışıqlığa düşür, ya neyinir bilmirəm. Sonra növbəti 190. 420 ədədinin cüt bölənlərinin sayını tapın. Deməli 3'ə 35, 5'ə 7, 7. Deməli uşaqlar burada 420 bərabər olur. 2 üstü 2 vur, 3 vurulsun, 5 vurulsun, 7. İndi burada cüt bölənlərinin sayı deyirsə, yenə bölənlərin toplayıb vururuq bir-birinə. Bu bizə verəcək 3 vurulsun, 2 vurulsun, 2 vurulsun, 2. 6'nı 4'ə 24. Bu 24'ündən tək bölənlərin sayı, yəni 8'i çıxmalıyıq. 8'i çıxanda 16 ədəd
cüt bölənlərinin sayı var. Burada 24 götürülür. Baxın 24 bunun öz sayıdır. Düz bölmüşük mi? 210, 105, 3'e 35, 5, 7. Deməli 3'dür burada. 3 vurulsun. 2 vurulsun. 2 vurulsun. 2 24'tür. 16'dır burada cavab. Bunu bir axtarmaq gec olar, amma digərinə baxanda 16 da cavab olmalıdır. Keçdik. Ümumi bölənlərin sayıdır 24. Yəni 15'ə bölmədə var onların içində 35'ə. Bunlar axı çıxılmalıdır. Sonra əgər 2k üstə gəl 3 və k üstə gəl 7 ədədləri qarşılıqlı sadə ədədlər olmursa. Hə. Şərtə diqqətlə oxuyun. Bir dənə mən bunu pozum. Şərtdə deyir ki, əgər olmursa. Belə baxaq da uşaqlar. Bu testdə mənə elə gəlir ki, testlər qarışmışdı. Çünki 188-dən yenə davam edən olacaq. Baxın bura. 198. Baxın burada 189'un sualı başqadır. 188'dən yenə davam edən olacaq. Ona görə cavablar düz gəlməyə bilər. Çünki bir təkrar testi veriblər, amma nömrəsini səhv qeyd ediblər. Çünki indi yadıma düşdü o. Bu təkrar gəlir, bu yox. Bir dəqiqə tapım. Nə demək istəyirəm? Burada belə bir şey vardı. Yəqin ki, mən də unutmuşam, elə o ardıcıllıqdan kəsib getmişəm. Gəlin özünün içində baxaq. Deyəsəm, mən də unutmuşam, o aralığı itirmişəm. Hə, baxın, 188-dən yenə davam edir. Və 203 də 2 dənədir. Yəni, bu testdə səhv ola bilər. Çünki cavablarında səhv ola bilər. Testin nömrələnməsi səhvdir. 188 yenə davam edir. İndi mən hansını yazmışdım? 180'i yazmışdım. 150'ni, 420'ni. İndi yenə təkrar 188'dən gəlik. Halbuki mən onu yazmışdım. Görürsünüzmü? Yəni ona görə də bu cavablara artıq etibar yoxdur. Elə özümüz nə tapmışıqsa odur. Əgər 2k üstə gəl 3 və k üstə gəl 7 ədədləri qarşılıqlı sadə ədədlər olarsa, əbub olmursa, yəni bayaqdan dəfələrlə fikirləşdim ki, bunu qarışdırmayayım. Olmursa, qarşılıqlı sadə ədəd deyilsə, bunların əbubu, necə tapmaq olar? Yəni, bunlar hər hansısa bir x ədədinə mütləq bölünür. Yəni, ortaq x ədədinə bölünür. Bu da bölünür və bu k üstə gəl 7 də həmin o x ədədinə bölünür. Onda bunları bir-birinə bərabər götürə bilərik də. Yəni, hər hansısa bir x bölündü. Yox, bərabər yox. X-larımız bərabərdir. X-larımız bərabərdir. Bunu A adlandıraq. Bunu da hər hansı bir B adlandıraq. Alınan nəticəni. Buradan belə. Buradan deməli nə edəcəyik? Belə ifadə etmək olar, yəni başa düşmək üçün. Onda burada A və B-ni tapmaq üçün, yəni A və B-ni tapmaq üçün Evclid algoritmindən istifadə etməli olacağıq. Evclid algoritminə görə əbub k üstə gəl 7. Bunu əvvələ yazım. Çünki burada 2k'nın üstünə, yəni 2k üstə gəl 2k'ya oxşamadı bu. Deməli 2k üstə gəl 3'dən çıxmalıyıq. Burada 2 vurulsun. 2 vurulsun. K üstə gəl 7'ni. Gəlin bunu ayrıca hesablayaq aşağıda. 2k üstə gəl 3. Çıxılsın 2 vurulsun. K üstə gəl 7. Bizə nə verəcək?
Deməli 2K üstə gəl 3 çıxılsın 2K üstə gəl 14. Bu üstə gəl deyil, mənfi olduğuna görə mötərizənin qarşısında. Bu da mənfidir. Bunlar getdi, burada mənfi 11. Deməli, bunların fərqi mənfi 11 verirsə, bu əbob. Belə nəticəyə gələ bilərik ki, əbob 2K üstə gəl 3 və K üstə gəl 7-də 1 və 11 alınır. Burada deyir ki, qarşılıqlı sadə ədəd deyil. Ona görə biz 1-i götürə bilmərik. Yəni, bölənləri 1 və 11-dir. Biz 1-i götürsək olur qarşılıqlı sadə ədədlər. 11-i götürməliyik ki, qarşılıqlı sadə ədədlər olmasın. 188-də cavab eydir. Əvvəlki 188-də yəni təkrar gəlib test. Orada cavab A götürülüb, burada E. Yəni, buna da artıq fikir verməyin. Çünki 2 dəfə 188 var. Pozaq bu testi. Keçək növbətiyə. Burada nədir? N natural ədədini 13-ə böldükdə qalıqda 9 alınır. N kvadratı minus 13 ədədini 13-ə böldükdə neçə alınır? Deməli, bunu 13-ə böldükdə qalıq 9 alınırsa, elə ən kiçik ədəd fikirləşək bunun yerinə, yəni 13-ə böləndə qalıq 9 alınır, ən kiçik bir ədədə fikirləşək. O da 22-dir. 22-ni gətirək qoyaq burada yerinə. 22-nin kvadratından çıxaq 13-ü. Yəni, bunun 13-ə bölünməsinə alınan qalığı tapaq. Əslində, heç buna ehtiyac yoxdur. Usta 22-nin bölünməsindən deyir 9-u. 9-u gətirib qoya bilərik də. 13-ün də bölünməsindən 0-dır. Heç buna baxmırıq. Biz burada 9-un kvadratı nə eləyir? 81-in 13-ə bölünməsinə alınan qalığı tapsaq kifayət edir. Bu da deyəsən 6 dəfə düşür. 78 eləyir, eləmi? 81-dən onda biz çıxmalıyıq. 78-in qalıq bizə nə verəcək? 3. Burada yenə təkrarlanmalar var deyə 189 2 dəfə təkrarlanıb. Orada olan C variantına çox da güvənməyin. Deməli, keçdik növbətiyə. İstəyirsiniz yoxlayaq. Dedik ki, 22-nin kvadratından da 13 çıxıb bölə bilərik. Gəlin yoxlayaq istəyirsiniz. 22-ni 22-yə vuranda 44, 44, 484. Yəni, əmin olmuşsunuzsa cavaba buna baxa bilərik belə bu formada. Çıxacaq 13. 13 çıxacaqsa deməli, bu bizə verəcək 471. Bunun 13-ə bölünməsinə alınan qalığı tapaq. 13-ə 3 dəfə 39. 8, 81. Görürsün, yenə yekunda 81-i bölməli olduq. Deməli, düz tapmışıq. Keçdik növbətiyə. 200-ə. 200. 200-ə nə deyilir? A kvadratı üstə gəl B kvadratı ədədi 7-yə tam bölünür. 7-yə tam bölünürsə, bu demək deyil, bu 49-a bölünə bilər. Əgər bu cəm 7-ni verirsə, 7-yə bölünür, amma 49-a bölünmür ki. Biz indi bunu necə fikirləşə bilərik? Baxın, A kvadratı üstə gəl B kvadratı. A-nın yerinə, bu kvadrat elə bir ədədlər olmalıdır ki, 7-yə. Yəni, məntiqdən tapa bilərik. 49 da 7-yə bölünür. 49 hansı uyğun kvadratların 36, 13 alınmır. Mümkün deyil. Çünki 36 kvadratdan 13 yox. Sonra 4-dən 3 olmağı mümkün deyil. 98 olsa 64 34 belə bir şey yoxdur. Deməli 7-yə tam bölünür. 49-un özü olsa da burada 8 qalmalıdır, qalıq. Belə deyək. 7 olmağı mümkün deyil. A kvadrat üstə gəl B kvadratı tam bölünür. Deyəndə bəlkə bu 14-dür. 14 edə bilər. Yeri gələndə 21 də edə bilər. Baxsaq 28 də edə bilər. Yəni o sırf o demək deyil ki, bu 49-a bölünə bilən ədəddir. Yəni ədədi 7-yə tam bölünür deyirsə, belə deyək də, belə də baxmaq olar buna. A kvadrat toplananların hər biri, hər hansısa bir ədədə böləndə cəm də həmin ədədə bölünür.
Deməli, bu A kvadrat da 7-yə bölünəndir. B kvadratı da. Ayrılıqda bunlar 7-yə bölünən ədəddir. Bunların da cəmi 49 verə bilər. 49 verirsə cavab E variantıdır. Yəni 8 qalıb qalacaq. 201-ə baxaq. 132 olarsa n plus 1 ədədi 132 olarsa əkop. Deməli, belə yazaq da uşaqlar bunu. Əkop 2n, burada 2 n plus 1. Hər ikisində 2 var. 2-ni çıxara bilərik əkopdan öncəyə. Burada olacaq n, burada n plus 1. Görürük ki, ardıcıl ədədlərdir. Ardıcıl ədədlərin əkobu onların hasilinə bərabərdir. Onda elə burada hazır hasil verilib və 132-yə bərabər götürülür. Bu 2-ni 132-yə vurmaq kifayət edəcək. C variantı. Cavablara baxırıq. Cavab düz gəlmir, çünki testlərin sırası düz itib. Ola bilər. Cavab kartında düz gəlmir. Sonra keçdik növbətiyə. 202. Eyni bir qaydadır. Yenə burada bir dəfəlik yazacağım tez-tez. 2-ni çıxaracağım mötərizə xaricinə. Əkop n plus 1 bərabərdir. 2-ni vuracağım 210-a. Bu da eləyəcək 420. C variantı. 203. 203-də demək, 2 rəqəmli ədədin A onluqlarının B təhliklərinin sayını göstərir. Belə bir 2 rəqəmli ədəd var. Burada A üstəgəl B 6 şərtini ödəyən ədədlərin sayını tapın. Bir-bir yerinə qoyub yoxlaya bilərik. Necə? Yəni A üstəgəl B A onluqdur B təhlik sayını. Məsələn, 2 rəqəmli olması üçün A-ya 1, B-yə 5, 15, 2, B-yə 3, 3, 3. Yəqin ki, bu halda götürmək olar. Çünki demir rəqəmləri müxtəlifdir. 4, 2, yox, 6 olmalıdır. Hə, burada 2, 3 yox, 2, 4-dür. 4, 2, 5, 1 və 6, 0 da ola bilər. Neçə dənə oldu? 1, 2, 3, 4, 5, 6 dənə. 6 dənə etdi. Sonra 2 rəqəmli ədədin AB onluqlarının 2 dənə 203 var, görürsünüzmü? Deyirəm də burada cavablar düz gəlməyə bilər. Çünki sıralama düzgün deyil. Sonra 2 rəqəmli ədəddə A onluqların B təhliklərin sayını göstərir. A minus B şərt 2 bərabər 2 şərtini ödəyən ədədlərin sayını. Deməli, fərqi 2 olan ədədləri seçməliyik. 3-dən 2, 0 ola bilər. Bəli. 2-dən başlayaq. 2, 0, 3, 1, 4, 2, 5, 3, 6, 4, 7, 5, 8, 6. Sonra 9, 7. Başqa ola bilərmi? Yox, məncə elə bu qədərdir. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə A variantı. Bu qədər uşaqlar. Keçək növbətlərə. 4. 2 rəqəmli ədədlərin yerini dəyişdikdə verilən ədəd 9 vahid azalır. Bu ədədlərin sayını tapın. Deməli, x, y-dır. Yerini dəyişəndə y-x yazanda. 9 vahid azalacaq. Onda 10x üstəgəl y-dan çıxmalıyam. 10y üstəgəl x-i bərabərdir 9-a. 10x üstəgəl y, 10y çıxsın x bərabərdir 9. 9x çıx 9y bərabərdir 9. X minus y, bu da 9. Bu da eləyir x minus y 9'a 9 9'a bölünür 1. Şimdi burada elə bir ədədləri yazmalısınız ki fərqi 1'ə bərabər olan olsun. Məsələn 21 12. Yəni ümumiyyətlə hansı ədədi sonradan alınan istəyir? Əvvəlki ədəd istəyir. Belə ədədlərin sayını. Məsələn 21
32, 43, 54, 65, 76, 87, 98. 4, 4. Neçə ədəd oldu? 8 ədəd. 8 burada niyə yoxdur? Hansını unudulmuşuq? 21. Ondan axı yerin dəyişəndə 0,9. Aha, onu unutmuşuq ki. Neçə oldu? Yəni 1, 0 daha doğrusu unutmuşuq. 5, 4, 9 ədəd. Keçək növbətiyə. Əgər cavabla bağlı fikriniz varsa, cavabların səhv olduğunu deyirsinizsə, yəni fikirləşirsinizsə, rəy bölməsinə yazın. Çünki hesablamalarda səhv ola bilər. Artıq 204-cü testdəyəm. Bu qədər testi də yazıb başa çıxmaq asan iş deyil. Ola bilər hesab səhvləri olsun. Yəni deyərsiniz, yenidən baxarım. Sonra 205. 2 rəqəmli ədədin yerini dəyişdikdə verilən ədəd 9 vahid azalır. Eyni sualdırmı? Bayaqki sualdır. Belə ədədlərin ən böyüyü ilə ən kiçiyinin fərqidir. Ən böyüyü 98 alınmışdı, eləmi? Ən kiçiyi də 10 alınmışdı da. Cavab 86. Səhv eləmirəmsə, burada belə oxşuyur ədədin yazılışı. Ədədlərindən biri 10 üstəyin üstəgəl 2 ədədinin vuruqlarından biridir. Bu, rəqəmləri cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. Rəqəmləri cəmi 9-a bölünən ədədlər 9-a bölünür. Bu, ilk öndən görünür ki, elə burada rəqəmləri cəmi mütləq 3 olacaq. Yəni 102-də də 3 olacaq, 12-də də 3 olacaq, 1002-də də 3 olacaq. Yəni 10 üstü neçə olur olsun. Yəni qalanlar 0 olur. 1 ilə 2-də cəmi 3 olur. Deməli, bu 3-ə bölünəcək. Keçdik növbəti tapşırıqlara. Belə deyək. 74 və 97 ədədlərini eyni bir ədəd böldükdə, birinci ədədin qalığı, yəni eyni bir ədədə böldükdə, yəqin cümlə olmalıymış. 2, ikinci ədədin qalığı isə, deməli, x-a böldükdə burada qalıq olacaq. 2, bu da x-a böldükdə, 97-də x-a böldükdə qalıq olacaq 1. Deməli, bu ədədlər özləri neçədir? Yəni, x-a tam bölünmə. İkinci ədədin qalığı 1 olacaq. Bölənin, burada 1-dir. Ala biləcəyi qiymətlərin cəmini. Deməli, biz əvvəl bu 74-dən 2-ni çıxaq. Söhbət 72-dir və 96-dan gedir. Eyni bir ədədə bölünürlər. Belə də bunların bölənləri necə? Ala biləcəyi qiymətlərin cəmini bölənin. Burada biz bunları sadə vuruqlara ayıraq. 8, 2, 9, 3, 3, 96, 2, 48, 2, 24, 2, 16, 12, 2, 6, 2, 3, 3. Deməli, buradan görünür ki, hər ikisi 2-yə bölünür. Sonra hər ikisi 2 vur 2, 4-ə bölünür. Sonra 8-ə də bölünür. Sonra bu 3-ə də bölünəcək. 3 də var. Hələ bu 3 vurulsun 8, 24-ə də bölünəcək. 3 vurulsun 2, 6-ya da bölünəcək. 3 vurulsun 4, 12-yə də bölünəcək. Sonra 1-in özünə də bölünməni götürə bilərik. Mən kitabda baxın, mən yaxşısı dəqiqə verir. Ekranı çəkirəm aşağı. Deməli, bunun hələ ki cəmləyək, bunları görək bizə nə verir. Bunları cəmləyəndə 10, 10, üstəgəl 7, üstəgəl 30, üstəgəl 12. Bizə buradan verəcək. Bizə burada ədəd verəcək. 40, 59. Eləmi? 59 verir. Bəs yaxşı. 59.
Yəni bu ədədlərə bölünür də, yəni bunlar ikisi də 90-ı. Hə. Bunlara bölünür. 59 orada yoxdur. 1 ola bilər. 60 olsun. Biz 3'ü cəmləmişik burada. 3 ola bilməz. İkilərimiz var. 4'ə bölünür. Bəli, hər ikisi. 8'ə bölünür hər ikisi. 3'ə bölünür. 24'ə bölünür. 6'ya bölünür. 12'ye bölünür. Sonra uşaqlar, burada bir xırda məqam var. Düz deyirik, 2 var bölənlərin içində ortaq. Amma 2'ni götürə bilmərik. Niyə? Biri də heç götürməyə ehtiyacı yoxdur. Burada cavabı bir dəqiqə baxaq. 2'ni niyə götürə bilmərik? Mən 2'ni bayaq bölən kimi götürürdüm. Şərtə diqqət eləyin. Deyir ki, böldükdə qalıq 2. Axı 2'yə böldükdə bu 74'dən qalıq qalmaz. Ona görə 2 vuruğun, 2 bölənin götürmürük. Qalan hamısı düzdür. Deməli, onda belə olacaq. 4'dən 8 olur. 12, 15, 39. Bu 39'un da üstünə. Buradan bir dəqiqə bunlar pozaq. Deməli, ya bu 4'dən 6'yı da belə cəmləyə bilərik əslində. 10 üstə gəl. 11 üstə gəl. 36. Bizə nə verəcək? 57. Cavab burada 57'dir. 2'ni götürmürük. 57. İndi keçək növbətiyə. 208'də. 208'də necə olacaq? 208'də deyir 49 və 86. Eyni bir ədədə böldükdə, yenə eyni qaydadır. Birində qalıq ki, yenə diqqətli olacaq. Burada 2 vuruğun götürməyəcəyik. Baxın, 86'ya görə. Qalanların götürə biləcək. 49'dan 1 çıxırıq bayaqki kimi. 48, 24, 2, 12, 2, 6, 2, 3, 3. 86'dan da 2 çıxırıq. Bunu böyle gidirik. 21, 3, 7, 7. 2'yi ortaq saya bilmərik. Növbətləri götürürük. 4. Sonra 4 vur 3, 12 ola bilər. 3'ün özü də yalnız götürülə bilər. Sonra deməli çox etməyəcək burada cavab, elə bu qədər olacaq. 4 üçün 12, 3, bəli. 48'dən 84'ə. Bu da eləyəcək 16, 16, 19. Sonra yaddan çıxan nə var? 84 və 48 alınır. Deməli, bunlar 4'ə bölünür, 12'yə bölünür, 3'ə bölünür. Sonra bu da bizə 19'u verir. Burada amma elə bir cavab yoxdur. Bir də baxaq. Deməli, 86'nı 3'ə böləndə 84'ü bölmək. 83 axı. Bir dəqiqə. 84, hə, 3'ə bölünür axı. Bəli, bölünür. Deməli, 48'də bölünür. 3 vuruğu var. 3 vurulsun 2. 6 vuruğu unudulub. 6'ya da bölünür axı bunlar. Hə, bu qədər. Sadəcə burada bir nəzər salmaq lazımdır. Deməli, 19'un da üstünə 6. Cavab neçə eləyir? 25. Var elə bir cavabımız. Sonra keçdik 49'a. 209'a. 209'da uşaqlar belədir. Əbob, görürsünüzmü? Bu ifadəni gəlin birinci təhlil eləyək. Görək bizə ədəd qoymaqdan yerinə. Bunlar nəyə gəlib çıxır? Yəni analiz eləyək əvvəlcə bunu. Əgər 1 qoysaq enimizə, burada 2 qalacaq. Aşağıda 1 çıxsın. 1, 0, məxrəc 0 ola bilməz. 1'i qoya bilmərik. Çünki kəsirlərdə məxrəc 0 ola bilməz. 2 ilə yoxlayaq.
2 qoysaq aşağıda 1, yuxarıda 3. Burada da aşağıda 3, yuxarıda 1. Qarşılıqlı tərs ədədlər oldu. 3 qoyaq. Aşağıda 2, yuxarıda 4. Burada 4, 2. Nə qədər yoxlasanız, hamısında qarşılıqlı tərs ədədlər alasınız. Qarşılıqlı tərs ədədlərində əbubu, qarşılıqlı tərs ədədlərin əbubu. Belə deyək uşaqlar. Qarşılıqlı tərs ədədlərin əbubu 1-ə bərabərdir. Bu, o demək deyil ki, biz burada 1-i tapmalıyıq. Buna başqa bir tərəfdən bir dəqiqə mən bunu pozum, sizə tam izahımı, fikrimi çatdırmaq üçün. Yəni ki, belə deyək ki, uşaqlar, 5-də 1 ilə 5-in hasili nədir? 1-ə. Yəni, onların hasilinə bərabərdir. Bu ifadədə onların hasili kimi baxa bilərik. Yaxşı, deyərsiniz, bəs onda necə edəcəyik? Əslində, bunları da bir-birinə vuranda əslində 1-ə gedir. Yaxşı, bu tərəfdən də baxanda düz gəlmirsə, onda buna necə baxaq? Əslində belədir, amma buna uyğun cavab yoxdur. Və ya bunu belə çevirməyə çalışaq. Baxaq, görək, bəlkə belə bir şey alınır. Əbob, ortaq məxrəc eləməyə çalışaq ədədləri. Onda yuxarıda n plus 1-in kvadratı. Deməli, bir axıracan yazım, fikrimi başa düşərsiniz sonda. Burada da məxrəci vuranda n minus 1, n plus 1. Deməli, burada, baxın, surətə görə fərqli ədədlərdir. Bunlarda əbab ola bilməz, axı surət fərqlidir. Biz məxrəcə diqqət etməliyik. Məxrəcə diqqət edəndə məxrəcdə ortaq var. Yəni, ortaq ancaq məxrəcə bölə bilərik. Yəni, n minus 1, n plus 1-ə hər ikisini ortaq bölən kimi bölmək olar. Onda burada cavab E variantı olacaq. Əgər fikrimlə razı deyilsinizsə, rəy bölməsinə öz fikirlərinizi bildirə bilərsiniz. Sonra keçdik 210-a. 210-da nədir? Baxın, burada 212-də də var. Eynən. Yəni, ona yaxın, ona baxarıq. Birinci 210-a baxaq. Deyir, ədədinə hansı ən kiçik natural ədəd əlavə etsək, alınan cəm 18-ə bölünür. 18-ə bölünməsi üçün 2-yə və 9-a bölünür. Yəni, sonu cüt olmalıdır. İndi burada baxaq. 2 əlavə eləsək cüt olmayacaq. Çıxırıq. 4 əlavə eləsək cüt olmayacaq. 14 əlavə eləsək cüt olmur. Bu iki variantı yoxlayacaq. Deməli, rəqəmləri cəmi də 9-a bölünməlidir. 7 üstə gəl 8, üstə gəl 9, üstə gəl 1. Bizə verəcək 25. Bu 25-in üstünə nə gəlsək 9-a bölünər? 11, yəni 36. Sonra keçək yoxlayaq 211-ə. 211-də ən kiçik ədədi çıxsaq 12. 12-yə bölünməsi üçün 3-ə və 4-ə bölünmə əlamətindən istifadə edəcək. 4-ə bölünməsi üçün son 2 rəqəm 4-ə bölünməlidir. Deməli, 1 gəlsə 74 4-ə bölünməyəcək. 5 gəlsə 78 40, yox, bölünməyəcək. 9 gəlsək 82 4-ə bölünmür. 13 gəlsək 86 deməli 13 gəlsək 86 86 4-ə bölünmür. 17 gəlsək 90 daxı 4-ə bölünmür. Çıxsaq deyir. Mənim fikrim getdi, bayaq toplamışdıq. Çıxsaq. 1 çıxsaq 72 bölünə bilər. Bunu yoxlayırıq. 5 çıxsaq 68 bölünə bilər. Yoxlayırıq. 64-də bölünə bilər. Bunu da yoxlayacağıq. 13 çıxanda 60-da bölünə bilər. Elə bir ədədlər qoyublar ki, burada çıxanda elə bölünür. Burada da ki 56, 56-da da bölünə bilər. İndi qaldı rəqəmləri cəminə görə yoxlamaq. 3-ə bölünməlidir rəqəmləri cəminə görə. 7 üstə gəl 3. Deməli, bu 10 eləyir. 10 edər. Bu da 15-dən 8, 13, 22. 22 üstə gəl 10, 32. Bu 32-nin üstünə 1 gəlsə 33 bölünə bilər. 37 bölünmür.
Deməli 9 gələndə 41 bölünmür. Bax burada 45 də 3-ə bölünən ədəddir. Bax 13 də ola bilər. 1 də ola bilər. Deməli 5, 8-in 13, 22, 32, yox 32 üstünə 12, 13 bəli 45 bölünür də 3-ə. Uşaqlar, yenə toplayıram. Bax, eyni səhvi yenə edirəm. Çıxırıq axı, çıxırıq deyir, çıxırıq. Çıxmalıyam. 32-dən 1 çıxanda. 31 3-ə bölünmür. 32-dən 5 çıxanda. Baxın, 27 bölünür. 32-dən 9 çıxanda 23 bölünmür. 32-dən 13 çıxanda 19 bölünmür. 32-dən 17 çıxanda 16 3-ə bölünmür. Hansında 27 alınmışdı? Bunda 3-ə bölünən B variantı. Çıxmadı. Mən 210-un elə şərtində qalıb fikrim. Diqqətim elə 210-un şərtindədir deyə eyni qaydanı tətbiq edirəm. 212-də. 212-də deyir, bayaqki kimi idi də, bayaq orta məxrəc elədik və orta məxrəc olan çıxdı. Deməli, bunu hesablamaya heç ehtiyac yoxdur. B variantıdır. Keçirik növbətiyə. Mən tələsirəm bu natural ədədləri bitirim. Və tələsdikcə də özümü nə edirəm? Diqqətimi yayındırıram. Buna baxdıq ki, burada 13-ə baxmamışdıq. 213-ə. Deməli, əbub en üstə gəl 7. Baxırıq ki, ardıcıl ədədlərdir. 1 qoysaq, biri 8, biri 9-dur. 2 qoysaq, biri 9, biri 10-dur. Bu ardıcıl ədəd. Ardıcıl ədədlərin əbubu 1-ə bərabərdir. Bu asan oldu. Keçdik növbətiyə. Sadə testə rast gələndə özüm sevinirəm. Çünki artıq testin yekunundan az qalıb. Onda insanın heç səbri olmur bitirmək üçün. 214-də. Hansı iki rəqəmli ədədin rəqəmləri arasında 0 əlavə etsək, alınmış ədəd verilmiş ədəddən 6 dəfə böyük olur. Bu ədədlərin rəqəmlərin cəmini tapın. İki rəqəmli ədədin rəqəmləri arasında 0 əlavə etsək, alınmış ədəd verilmiş ədəddən 6 dəfə. Bu, bundan 6 dəfə böyük olmalıdır. Belə çıxır ki, bu 6x y-a bərabərdir. Burada 100x üstəgəl y bərabər olacaq. 6 vurulsun 12 üstəgəl y. Burada 100x üstəgəl y, 60x üstəgəl 6y və 40x bərabərdir 5y, y bərabərdir 8x. Oldu mu? Y bərabərdir 8x-dırsa, onda bu ədədin rəqəmləri cəmini tapın. Deməli, biri y-ımız 8-dir, olar burada ilə görünür, x da 1 olar. Rəqəmləri cəmi 8 üstəgəl 1 neçə olacaq? 9. 9. Bu belə. 215-ə baxırıq. Əkob n üstəgəl 4, n üstəgəl 3. Baxırıq ki, bu da ardıcıl ədədlərdir. 1 qoyanda biri 5-dir, biri 4-dür. 2 qoyanda biri 6-dır, biri 5-dir. Bu ardıcıl ədədlərin əkobu onların hasilinə bərabərdir. Yəni elə bunun bu tərəfi bərabərliyidir. Buna bərabərdir. Bu tərəfi də belə olsun. Gəlin vuraq, açaq bərabərliyimizi. Vurub açsaq n kvadratı üstəgəl. Özləri vurub açıb göstərirlər də elə o şəkildə olarsa deyir. Sonra nə istəyir? Əbub. Ümumiyyətlə, bu mənasız verib, mənasız yerə çaşdırmaq məqsədi ilə. Onsuz da ardıcıl ədədlərin əbubu, əkob onların hasilidir. Əbubu isə 1-ə bərabərdir. Bunu heç hesablamaya ehtiyac da yox idi. 216. Hansı iki rəqəmli ədədin rəqəmlər arasında 0 əlavə eləsək, alınmış ədəd bayaq 6 dəfə idi, indi 9 dəfə deyir. Bayaqki misaldır da. Bu olsun 9. Burada eləyəcək 100x üstəgəl y. Burada da eləyəcək 9x. Daha bir bayaqki kimi izahlı yazmıram. Yəqin bayaq başa düşmüşdünüz. Bu 90-dır. Burada eləyəcək 10x. Bu tərəfdə eləyəcək 8y. İxtisar da gedəcək 5x, 4y. Deməli, bu x-in yerinə 4, y-in yerinə də 5 qoyacaq. Sonra bu ədədin rəqəmləri hasilini 4 vurulsun 5 bizə nə verəcək? 20. C variantı. 217 iki ədədin cəmi 203-dür. Bu ədədlərin böyüyünü kiçiyinə böldükdə
Natamam qismətdə 4, qalıqda 3 alınır. Deməli 203-dür. Belə fikirləşək. Bunun biri 2 rəqəmli, digəri 3 rəqəmli ola bilər. Eləmi? Və bu ədədlərdən böyüyünü kiçiyinə böldükdə, yəni belə deyək, x tutaq ki böyükdür, y-a böldükdə 4, qalıqda 3 alınır. Nə deyir? Böyük ədədi tapın. Gəlin baxaq. Bunda x buradan nəyə bərabərdir? 4 y üstə gəl 3-ə. Gətirib qoyaq yerinə, x-in yerinə. 4 y üstə gəl 3, üstə gəl y bərabərdir 203. Deməli, burada olacaq 5y, 203-dən də çıxacaq 3-ü. 5y nəyə bərabər olacaq? 200-ə. Y-də nəyə bərabər olacaq? 40-a. Əgərləri y-ımız 40-dırsa, x-ımız bizə nə verəcək? X-ımız 203-dən 40 çıxanda 163. 163-ü 40-a böldükdə həqiqətən 4 qalıqda, deməli 4 qalıqda da 3 alınır. Cavab burada 163. Keçdik növbətiyə. 2 ədədin cəmi 227-dir. Bayaqki kimi həll edəcəyik. Bircə saniyə bunları bitirək. Bəli. Davam eləyək. 2 ədədin cəmi 227. Bu ədədlərdən böyüyünü kiçiyinə böldükdə natamam qismətdə 4, qalıqda 2 alınır. Yenə uşaqlar x, y kimi baxacaq. X, y 227 böyüyün kiçiyə böləndə 4, qalıq 2 alınır. Deməli, buna necə baxacaq? X bərabərdir 4 y üstə gəl 2 və 4 y x-in yerinə gətirib qoyuruq. 4 y üstə gəl 2 üstə gəl y bərabərdir 227. Buradan 5 y 227-dən 2 çıxana nə eləyir? 225. Y bərabərdir 45. 45 bunun kiçiyidir. Kiçiyini istəyir onsuz da. D. O bir heç tapmağa ehtiyac yoxdur. Böyüyü istəmir. Buradan bu tərəfə asan oxşayır testlər. Gəlin baxaq. Deməli 435 ədədinin Rum rəqəmi ilə yazılışır. 435. DC yox, CD. CD, kiçikdən çıxanda burada cavab. Deməli, 500-dən 100 çıxırıq 400, 3 dənə 10, 30, üstə gəl 5. Bu belə hesablanacaq. Bu çox qalın gedir, belə. Bu belə hesablanacaq uşaqlar. 500 çıxılsın 100, üstə gəl 3 dənə 10, üstə gəl 5. Həqiqətən də 435 edir CD. Keçdik növbətiyə. Bunları bir-bir tapa bilərik variantları. Çünki bu kitabın arxasında verilməyib. Variantları bir-bir tapaq. C 100-də M-mindir. 1000-dən 100 çıxanda 900. 3 dənə də 10, 30. 930. Burada 220-yə keçib ki, bu 193 nə idi? 220 nə idi? Neysə, bu 193-ü də tapaq. 93 ədədinin Rum rəqəmi ilə yazılışı. 93-ün Rum rəqəmi ilə. Deməli, XC 90 ola bilər. Heç burada 93 A variantıdır. 221-də 5 yanında 2 dənə 100, 700, 56, 3 müxtəlif 3 rəqəmli ədədin cəmi. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 2246-dır. Bu ədədlərdən ən kiçiyini tapmaq üçün bu 2246-dan ən böyük 3 rəqəmli ədədləri çıxaq. 999-u çıxaq. 2 dənə ən böyük olmalı. Birini çıxaq birinci. Yəni bu yazılış belədir də. Yəni çıxaq deyəndə belə başa salım sizə. Bu ən kiçik ədəd olsun. Digərlərində ən böyük ədəd götürməliyik ki, bu yerdə qalanla ən kiçik ədəd qalsın. Deməli, bu 2246-dan mən çıxmalıyım 7 bir yadda, 8 bir yadda, 9, 9,
Sonra 18, bir yadda 19. X bərabərdir. 9, 5, 259. Deməli 9. Buradan birim vermiş yaxı bu 4'dür. 249. Bəli. 249 var, D variantı. Keçdik növbətiyə. Növbətin həllinə baxaq. 223'dən. Deyir ki, 15A 6335 ədədinin A'nın yerinə hansı rəqəmləri yazdıqda bu ədədi 100 minliklərə qədər yuvarlaqlaşdıranda 100 min 15 1.500.000. 1.500.000 olsun. Yəni burada sıfırlar hardan gəldi? Neçə dənə sıfırdır? 5 dənə. Bunun sonu sıfırla qutarsın. A'nın yerinə elə bir ədəd qoya bilərik. Görürsünüz 5'in qiymətini dəyişmir. Deməli 0, 1, 2, 3, 4. Yuvarlaşdırmada bunlar dəyişmir ədədi. Sonra yüzlüklərə qədər yuvarlaşdırdıqda 5700. Yüzlüklərə qədər təhlik, onluq, yüzlük. Deməli alınan ən böyük ədəd istəyir. Burada 5800 A'da 5700 alınır. B'də 5800 alınır yuvarlaşdıranda. C'də 5700 alınır. D'də 5700 alınır. Çünki 4'dür. 4 dəyişməyəcək onu. E'də 5800. Deməli bizə B və E lazım deyil. Bu 3 dənənin də içində ən böyüyü 5749'dur. Davam edirik. Deməli burada nə deyilir? Burada deyilir ki A üstəgəl B 7'dir. B'nin yerinə hansı ən kiçik rəqəmi yazdıqda ədədin 10 minliklər qədər yuvarlaşdırılmasından 10 minlik təhlik, onluq, yüzlük, minlik, 10 minlik. Yəni bura qədər yuvarlaşdırılmasından alınan ədəd B'nin yerinə hansı ən kiçik? B'nin yerinə 0 yaza bilərik. 0 yazsaq əgər. A'nın yerində olacaq 7 olması üçün cəmin 7. Bu da 40. 410 min yox, 420 min edəcək ədədi. Deməli 7 ola bilməz. A 4 olmalıdır ki. Yəni bu da 3. B'nin yerində olacaq nə? 3. B variantı. Sonra ədəd dəyişməsin deyə. Median. Median ortadakı ədəddir. Amma əvvəlcə azdan çoxa yazmalıyıq burada. 8, 12, 15, 16. Ortaya 2 ədəd düşürsə əgər bu 2 ədədin cəminin yarısını tapmalıyıq. Bu 2 ədədin də cəminin yarısı axı bizə moda təkrarlanan ədəddir. Ədəd orta rəqəmlərin cəminin sayına bölünməsidir. Deməli moda ən çox təkrarlanan ədəd orta median isə ortadakı ədədlərin cəminin əslində burada səhv götürüb. Yəqin ki 8 ilə 12'nin cəmi, amma bu azdan çoxa birinci mütləq sıralanmalı idi. Sonra ədədlərinin medianını tapın. Burada da görürsünüz ki birinciyə əsasən tapılsa bunun yarısı axı yoxdur burada. Deməli o birincidə nəsə səhv ediblər, variantları ilə fikirləşiblər. Burada 1, 2, 4, 6, 8, 9. Ortaya 4 və 6 düşür. Onların da cəminin yarısı, onun yarısı 5. B variantı. Sonra əslində sıralamaq mütləqdir. Azdan çoxa. Modasını tapın. Modada problem yoxdur. Ən çox təkrarlanan ədəd. 2'lər görürsünüz ki çoxdur.
Moda təkrarlanan ədəddir. 2 də var, 5 də var. Yəqin 2 variantlarda yoxdur deyə götürmürük, amma 5 də var. Baxın 2-dən 3 dəfə təkrarlanıb. 5 də var, 5-dən 2 dəfə təkrarlanıb. Buna 2 modalı, 2 dənə moda varsa 2 modalı deyilir. Ədədlərin modasını yeni tapın. Burada baxın 0-da təkrarlanıb, 4-də təkrarlanıb. 2 modalıdır. Və 0-da var burada, 4-də var cavabda. Bu dəfədən indi hansı çoxluğunu götürək də əslində çox olanı götürək. E variantı olsun.